Sayan rayonunda da 2013-cü ilin hesabatına dair tədbir keçirilib. Öncə ümummilli liderin abidəsi ziyarət edilərək önünə gül dəstələri qoyulub. Daha sonra qonaqlar Salyan rayonunda istehsal olunan sənaye və kənd təsərrüfatı məhsullarının ibarət sərgi ilə tanış olublar. Ötən ilin sosial-iqtisadi yekunları ilə bağlı məruzədə hesabat ilində ümumi məhsul buraxılışının həcmi 3,8% artaraq 231 milyon manata çatdırıldığı bildirilib. Artım tendensiyası bütün sahələr kimi aqrar və sənaye sektorunda da müşahidə olunub. Bildirilib ki, hesabat dövründə Heydər Parkı yenidən qurulub. Burada ümummilli liderin möhtəşəm abidəsi ucaldılıb. Heydər Əliyev mərkəzi və rayon icra hakimiyyəti üçün inzibati binalar inşa edilib. Ələt Astara magistralının sağında 2 hektardan çox ərazidə yeni bayraq meydanı tikilərək Prezident İlham Əliyevin səfəri çərçivəsində istifadəyə verilib. Dövlət başçısının sərəncamı ilə ayrılan 2 milyon manat vəsait hesabına şəhər küçələri təmir olunub. 30 çox mərtəbəli yaşayış evinin dam örtüyü dəyişdirilib. Hesabat ilində rayonlar arası Şorsulu əsəb nevroloji xəstəxanası üçün 100 çarpaylı korpus tikilib. Mərkəzi xəstəxanada diaqnoz şöbəsi açılıb. Hazırda rayonlar arası ağciyər xəstəlikləri xəstəxanası üçün 50 çarpaylıq yeni binada tamamlama işləri gedir. Prezidentin sərəncamı ilə 17 yaşayış məntəqəsini əhatə edən 32 kilometrli Salyan-Şirvan avtomobil yolu, Kürçay üzərində Salyan şəhərini Babazanlı yaşayış massivi ilə birləşdirən yeni körpü inşa olunur. Yığıncaqda əhalinin elektrik enerjisi, qaz, su ilə təminatı və digər xidmət təşkilatlarının işi və qarşıda duran vəzifələr ətraflı müzakirə edilib, müvafiq qərar qəbul olunub.